Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Məşhur bloger Sabir Samiroğlu TikToker Niyə Qurbanova ilə yayılan görüntülərini aydınlıq gətirib. O, açıqlamasında bildirib ki, görüntülər uzun müddət öncəyə aiddir. Həmin vaxt Niyanın Türk bloger Furkanla münasibətləri olmayıb, biz uzun zamandır Niyə ilə tanışıq. Təbii ki, bizim aramızda müəyyən qığılcım olmuşdu. Biz bir münasibətə başlaya bilərdik. Sadəcə gördük ki, bizdə alınmır. Biz bu söhbəti yekunlaşdırdıq. TikTok'da məşhurluq qazanan xanım İsmailzadə vəfat edib. Bu barədə sosial şəbəkədə məlumat verilib. Onun talasemiya xəstəliyindən əziyyət çəkdiyi bildirilib. Bildirək ki, o, müğənni Nüşabə Musayevayanın qızının yaxın rəfiqəsi olub. Bir müddət öncə xanımın toyunu nazilə səfərlə aparıcısı olduğu Əbanı evlilişində işıqlandırmışdı.